Bakı Ağır Cinayətlər Məhkəməsində Ermənistan vətəndaşlarından ibarət terrorçu silahlı birləşmənin tərkibində döyüşən daha 13 terrorçunun cinayət işi üzrə məhkəmənin hazırlıq iclası keçirilib. Hakim Azad Məcidovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. Daha sonra təqsirləndirilən şəxslərin vəkilləri bütün proseslərin video, audio, görüntülü keçirilməsi ilə bağlı vəsatət qaldırıb. Vəsatət təmin edilib. Hakimlər kollegiyası təqsirləndirilən şəxslərə hüquqlarını izah edib. Bildirilib ki, onlar dövlət hesabına vəkillə təmin ediliblər. Məhkəmənin baxış iclası iyulun 1-nə təyin edilib. Qeyd edək ki, təqsirləndirilən şəxslər 10 noyabr 2020-ci il tarixində Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanmış üçtərəfli bəyanatla atəşkəsin elan olunmasından sonra Azərbaycan Respublikasının ərazisinə qanunsuz olaraq gizli yollarla keçib, Xocavənd rayonunun Hadrut qəsəbəsinin şimal-qərb hissəsində meşəlik ərazidə mövqe tutaraq, hərbi qulluqçularımıza və mülki şəxslərə qarşı terror təxribat və digər cinayət əməlləri törədiblər. Silahlı dəstə Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən 13 dekabr 2020 İkinci il tarixində keçirilmiş antiterror əməliyyatı nəticəsində tərki silah edilib, üzvləri barəsində Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsində başlanmış cinayət işi üzrə ibtidai istintaq aparılıb. Aparılmış istintaqla müəyyən edilib ki, Ermənistan vətəndaşlarından ibarət bir qrup şəxs qanunsuz şəkildə odlu silah, onun komponent hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə edərək qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələr yaradıblar. Həmin birləşmələrin üzvləri 26-27 noyabr 2020-ci il tarixində Azərbaycanın dövlət sərhədini qanunsuz olaraq mütəşəkkil dəstə halında keçməklə Xocavənd rayonunun Hadrut qəsəbəsinin şimal-qərb hissəsində meşəlik və digər ərazilərdə döyüş mövqeləri tutaraq ölkə ərazisində yerləşən müəssisə, idarə, təşkilatlara habelə ayrı-ayrı şəxslərə silahlı basqınlar edib, ictimai təhlükəsizliyi pozub, əhali arasında vahimə yaradıb, insanların həlak olması, onların sağlamlığına zərər vurulması, əhəmiyyətli əmlak ziyanının vurulması təhlükəsi yaradan partlayış, yanğın və digər terror əməlləri törədiblər. Sadalanan faktlarla bağlı qanunsuz silahlı birləşmənin üzvləri olan 13 təqsirləndirilən şəxsin Azərbaycan Respublikası Cinayət Məcəlləsinin terrorçuluq qabaqcadan əlbir olan bir qrup şəxs, mütəşəkkil dəstə və ya cinayətkar birlik tərəfindən odlu silahdan və silah qismində istifadə olunan predmetlərdən istifadə etməklə törədildikdə, mütəşəkkil dəstə tərəfindən qanunsuz olaraq silah, onun komponent hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, başqasına vermə, saxlama, daşıma və gəzdirmə, qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələrin və ya qrupların tərkibində müəssisələrə, idarələrə, təşkilatlara və ya ayrı-ayrı şəxslərə basqın etmə və qabaqcadan əlbir olan bir qrup şəxs və ya mütəşəkkil dəstə tərəfindən Azərbaycan Respublikasının dövlət sərhəddini qanunsuz olaraq keçmə maddələri ilə ittiham olunmalarına dair cinayət işinin istintaqı yekunlaşdırılaraq Azərbaycan Baş Prokurorunun müavini tərəfindən təsdiq edilmiş ittiham aktı ilə birlikdə baxılması üçün məhkəməyə göndərilib. Bakı Ağır Cinayətlər Məhkəməsində həm də Ermənistan tərəfindən Qarabağda döyüşlərə cəlb olunmuş Rusiya vətəndaşı Dubakov Eduard Sergeyeviç barəsində olan cinayət işi üzrə məhkəmə prosesi başlayıb. Hakim Samir Əliyevin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib. Ona hüquqları izah edilib, dövlət hesabına vəkillə təmin edilib. Məhkəmə baxışı iyunun 30-una təyin edilib.